Ermənistan hələlik Türkiyədən sərhədin açılması istiqamətində addımlar görmür, lakin əvvəllər əldə edilmiş razılaşmaların həyata keçiriləcəyinə ümid edir. Erməni mediasında verilən xəbərə görə bunu Ermənistan parlamentinin vitse-spikeri Ankara ilə danışıqlar üzrə xüsusi nümayəndə Ruben Rubinyan deyib. Onun sözlərinə görə Ermənistan Marqara keçid məntəqəsinin açılması üçün bütün işləri başa çatdırıb, bütün infrastruktur hazırdır. O, görüş və dialoqun olmaması ilə bağlı deyilənlərlə razılaşmadığını vurğulayıb. Stat, iki ölkənin xarici işlər nazirləri 2024-cü il fevralın sonunda Antalya'da keçirilən diplomatik forumda görüşüblər. Statın sonu. Qeyd edək ki, 2022-ci ilin iyulunda tərəflər birinci mərhələdə sərhədin üçüncü ölkə vətəndaşları üçün açılması barədə razılığa gəliblər.